Türkiyədə baş verən dəhşətli zəlzələdən sonra insanlarda çox mərtəbəli bina xofu yaranıb. Çox mərtəbəli binaların zəlzələyə davamlılığına şübhə ilə yanaşırlar. Bəzi ölkələrdə yaşayış binaları istismara verilərkən xüsusi qurğular vasitəsilə zəlzələyə dözümlülüyü yoxlanılır. Proses necə həyata keçirilir? Ölkəmizdə bu təcrübənin tətbiqi mümkündürmü? Ətraflı süjetdə. Xüsusi qurğular vasitəsilə yaradılan süni zəlzələ sayəsində istənilən binanın davamlılığını yoxlamaq mümkündür. Əksər ölkələrdə bu təcrübə tətbiq olunur. Nəticədə sınaqdan uğurla keçən binalardakı mənzillər satışa çıxarılır. Bu isə vətəndaşlarda təhlükəsiz yaşamaq inamı yaradır. Paytaxt sakinləri hesab edir ki, bu təcrübəni ölkəmizdə də tətbiq etməklə insanlarda çox mərtəbəli bina evlərinə inamı artırmaq olar. Süni zəlzələ aparatlarının keçmiş binalar olsa daha inamlı olar. Hamı da orada yaşaya bilər. MTK biləndə ki, bu binanı tikib tutarandan sonra belə bir yoxlanma olacaq. O hökmən keyfiyyətli bina tikəcək. O qurğulardan istifadə eləsinlər, yoxlasınlar. İndi o binaları yoxlasalar, o qurğularla 100% yarısı gedəcək. Mütəxəssislər deyir ki, bu texnologiyalardan istifadə olunsa, tikinti şirkətləri binaların təhlükəsizliyinə daha məsuliyyətlə yanaşar. MTK-ların tikən iş adamları onlar bilərək ki, həqiqətən belə bir bina sınaqdan keçəcək və özlərini təbii ki, daha məsuliyyətdə apararlar, daha məsuliyyətli binanı tikərlər. Bəlkə belə, məsələn, sınaqdan hər bir binanı yox, 10 binadan birini keçirmək. Amma obruslar 9-u da bilərlər ki, belə sınaq var və öz keyfiyyətə daha nəzarət edərlər. Elçin Əliyev deyir ki, ölkəmizdə tikinti zamanı xüsusi qurğulardan istifadə olunur. Bu təcrübə əsasən xüsusi əhəmiyyətli binaların inşasında tətbiq edilir. Bütün yaşayış binalarında istifadəsi isə hələ ki mümkün deyil. Buna xüsusi ehtiyac da yoxdur. Əvvəla bu, süni qiymət artımına səbəb ola bilər. İkincisi isə memar əmin edir ki, binaların layihəsində bütün təhlükəsizlik tələbləri nəzərə alınır. Son illərdə tikilən binaların konstruksiyası davamlıdır. Əsas məsələ tikinti prosesinə nəzarəti lazımi səviyyədə təşkil etməkdir. Bu halda Bakıdakı binalarda dağıntı da olmayacaq. Sənan Bəhrəmli, Rüstəm Abdullayev, Sərdar Əliskəndərli, ATV Xəbər.